Salam hörmətli kanal izləyicilərimiz. Bu gün sizə Masazır qəsəbəsində ikinci ərazı marketlər arasında belə bir altı qaraş, geniş həyətli həyət evi təqdim edirəm. Qeyd edirəm ki, evimiz 2 mərtəbə sayılır, yəni altı qaraş stilindədir. Çox böyük bir həyət sahəsi var, hətta 2 sota yaxın həyəti var. Birinci mərtəbəni qaraş kimi saxlıyıblar. Ev 7x10a tikilib, yəni 70 kvadratdır. İkinci mərtəbə tam təmirlidir. Baxın, bura qaraş hissəsidir. Bura kombi sistem üçün yer qoyulub. Yeri isteşka olunub, betonlanıb. Yəni bugünkü gündə e, bazarda indi ev axtaranlar bilirlər ki, bu tip evləri satışda e, çox qalmır, yəni tez satılır. Nəyə görə satılır? Və bugünkü gündə 3 sotda, 2 e, sotda 3 otağlı ev özü 50 mindir. 2 sotda 3 otağlı ev alsan 50 mindir. Amma bu evin uduşu onun altında düşük. 3 otağlı ev alırsan, Qüls altında da bir garaj alırsan. İstəyə görə burada da 2 dənə e, otaq çıxarmaq mümkündür. Baxın, pəncərələri var. Evin arxasında 1 metr yarım boş sahəsi var. Yəni siz orada ev tikilsə, pəncərəni qarışdırmayacaq. Yəni bir çox müştərilərimiz bu tip evlərdən alıblar. Aşağıda da 2 dənə otaq düzərdiblər. Bura hamam-tualetin altıdır. Yə yəni, burada da hamam-tualet düzərmək mümkündür. Bir otaq da burada var. Qafəs evin ikinci mərtəbəsi ilə və otaqları ilə sizə yaxından təqdim edirəm. Gördüyünüz kimi həyət yanı sahəsi bu cür yerləşir. Yaxınlığında məktəb var, 2 nömrəli məktəbə yaxın yerdə yerləşir. Bura evin giriş hissəsidir. Baxın, belə bir girişi var. Yerli laminatdır, aboylar vurulub. Tam yaşayışa hazır vəziyyətdədir. Bura mətbəx hissəsidir. Mətbəxlə üzbə-üz yerləşir evin qonaq otağı. Baxın, belə bir geniş Qonaq otağı var. Belə bir geniş yataq otağı var. Otaqlar hamısı işıqlıdır, yəni heç bir pəncərənin qarşısı maneə kəsmir. 3 otaq yuxarıda, 2 otaq da aşağıda düzəldib bu otağı 5 otaqlı kimi istifadə edə bilərsiniz. Baxın, belə bir yataq otağı da burada var. 50.000-ə 2 sotda 3 otağlı, 6 qaraj, yəni 5 otağa yararlı bir evimiz satışdadır. Buyurun, kanalda hər qiymətə bina həyət evləri torpaq sahələrimiz mövcuddur. Kanalı abunə olmağı, videolarımızı izləməyi unutmayın.